1954-cü ilin Xaçmaz rayonunun Nərəcan kəndində anadan olan baş şərfi F cinayət məcəlləsinin 120.1-ci maddəsi ilə qəsdən adam öldürmə təqsirli bilinərək 9 il müddətinə azadlıqdan məhrum edilib. Öldürdüyü şəxs isə öz doğma qızıdır. Qızını baş şərfi İ ona görə öldürüb ki, xəbər zamanı xəbər verir ki, oxu.az həmin cinayət işi üzrə istintaq materiallarını incəliyib. F və X ailə qruplar nikahlarından 6 övladları dünyaya gəlib. Biri qız, digərləri isə oğlan. Qızın bəxti ilə ilk ailə həyatından gətirmir. Onun birinci ailə həyatı boşanma ilə nəticələnir. 2004-cü ildə İ ikinci dəfə ailə həyatı qurur. İ-nin R ilə nikahı onlara 2 oğul övladı bəxş edir. Bakıda Xətai rayonunda həyət evində yaşayırlar. Hər şey yaxşıdır. Normal ailə həyatı 2018-ci ilin fevral ayına qədər davam edir. Həmin ildə ərin arvadının ona xəyanət etməsindən şübhələnməsi ilə münasibətlərdə aqressiv davranışlar yaranır. İstintaq materiallarına əsasən ər həmin tarixdə arvadının telefonuna çoxlu mesaj və zənglərin gəldiyini, İ-nin həmin mesajları ondan gizlətdiyini, zənglərə isə başqa otağa gedib cavab verdiyini görür. Həyat yoldaşından telefonunu istədikdə isə o müxtəlif bəhanələr gətirərək telefonunu ondan gizlədir. Ər isə nəhayət fürsət tapıb arvadının telefonuna baxa bilir. Şübhələrində yanılmadığına əmin olur. Görür ki, arvadına başqa kişilərdən çoxlu sayda mesajlar və zənglər gəlib. Aralarında mübahisə yaranır, ər fiziki güc tətbiq etmir, sakit şəkildə evi tərk edib gedir. Söhbət İ-nin atasına çatır. O, arvadını götürüb Bakıya gəlir və kürəkəni ilə qızını barışdırır. İ üzr istəyir, bir daha belə şeylər etməyəcəyinə söz verir. Er həm İ-ni sevdiyindən, həm də uşaqları balaca olduğundan onu bağışlayır. Bu tempdə münasibətləri davam edir, lakin bu xoş münasibətin ömrü çox çəkmir. Ər təxminən 2020-ci ilin avqustunda yenidən arvadının telefonuna çoxlu zənglər və mesajlar gəldiyini hiss edir. Həyat yoldaşı hamamda olduğu zaman döşəyin altından onun telefonunu tapıb götürür. Telefondakı məlumatlarla tanış olduqda onun çox sayda kişilərlə açıq-saçıq söhbətlər etdiyini, həmin şəxslərlə ünsiyyətdə olduğunu görür, həmin yazı və məlumatları onun telefonundan öz telefonuna ötürür. İ hamamdan çıxdıqdan sonra ər onu sual yağışına tutur. Qadın cavabında ərinin ünvanına nalayiq sözlər işlədir. Ər yenə də zora əl atmır, uşaqlarını da götürüb anası gilə gedir. Vəziyyət barədə qaynatasını da məlumatlandırır. Ər bu müddətdə qaynına da xəbər verir, ona yazışmaların mətnini göndərir. İ-nin atası Bakıya gəlir, qızının evinə gedir, normal danışırlar. İ ərinə xəyanət etmədiyini deyir. Bir gün keçdikdən sonra 2020-ci ilin dekabrın 30-unda qızına israr edir ki, ağlını başına yıxsın və ərinə geri qayıtsın. Qız isə atasına pis cavab verir, ona alçaq, vicdansız deyərək təhqir edir, mənim işimə burnunu soxma, nə istəyirəm, edirəm, deyir. Ata qızının ərinə xəyanət etdiyinə əmin olur, əsəbləşir, səbrinin daşdığını görür, qızını öldürmək qərarına gəlir. Dəhlizdə yerdən dəmir materiallı idman qantelini götürüb mətbəxə keçir. Arxadan İ-nin başının ənsə nahiyəsindən bir dəfə vuraraq yerə yıxır. Niyyətini başa çatdırmaq üçün hərəkətlərini davam etdirib, sinəsində oturaraq əlləri ilə boğur. Qəsdən qızını həyatdan məhrum edir və könüllü şəkildə polisə təslim olur.